Ermənilər nəinki Cənubi Qafqaza, ümumiyyətlə Asiya qitəsinə köçüb gəlmə əhalidir. Bunu Bakıda keçirilən Qafqaz Tarix, Çağdaş, Dövr, Gələcək mövzusunda beynəlxalq konfransda Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru akademik Yaqub Mahmudov deyib. Qeyd edib ki, konfransı keçirməyin əsas məqsədi dünyanın diqqətini Qafqazdakı hadisələrə yönəltməkdir. Həmçinin ermənilərin bir əsrdən çox müddətdə müxtəlif bölgələrdə törətdikləri soyqırımlarının, Dağlıq Qarabağ münaqişəsi ətrafında yaratdıqları uydurmaların əsl mahiyyətini dünya ictimaiyyətinə çatdırmaqdır. Bu Azərbaycan tarixi üçün çox önəmli bir elmi hadisədir, çünki Azərbaycan Qafqazın ən qüdrətli dövlətidir. Azərbaycan Qafqazın ən qüdrətli müstəqil dövlətidir. İqtisadi cəhətdən inkişaf edən dövlətidir. Siyasi cəhətdən dünyada tanınan dövlətidir və eyni zamanda Qafqazın ən ağırlı problemi Azərbaycandadır. Dağlıq Qarabağ problemi, Azərbaycanın milyondan çox qaçqını, günün ortası 20-ci əsrin sonunda 1992-də Azərbaycanın bir şəhəri vəhşəsinə yerlə yeksən edilir və o soyqırımı cəlladları da qonşu Ermənistanda hakimiyyətdə olur. Bəs bunların hamısını biz bu qüdrətli elmi konfransda dünyaya bəyan edirik. Qeyd edildi ki, Tarix İnstitutu və Türkiyənin Strateji Düşüncə İnstitutu arasında əməkdaşlığa dair müqavilə imzalanıb. Sənədə əsasən Azərbaycan, Türkiyə və digər türk müsəlman dövlətlərinin tarixindəki strateji əhəmiyyətli problemlər müəyyən edilir və birgə tədqiqatlar aparılır. Bildirildi ki, bugün Azərbaycan və Türkiyə bütün məsələlərdə, o cümlədən Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində eyni mövqeydən çıxış edir, beynəlxalq təşkilatlarda bir-birinə daim dəstək verir. Bizim Türkiyənin və Azərbaycanın ən önəmli məsələlərindən birisi olan Dağlıq Qarabağ məsələsini ən başda biz konuşalım deyə, daha sonra olacaq oturumdakı bir konuşmayı ben bunu sembolik olarak gösterebilmek için birinci oturuma çağıracağım kendisini ve biz bütün oturumlarda bu mesele başta olmak üzere zaten bütün bunları konuşacağız. Kafkasların sorunlarını konuşup hem bizim ve hem de bizimle aynı olan Azerbaycan'ın en önemli meselesini konuşmamak zaten olmaz. Tabii ki biz Dağlık Karabağ meselesini ve Azerbaycan-Ermenistan çatışmasını, bu anlaşmazlığını konuşacağız. Bunun için neler yapabiliriz? Bunların da çözümlerini bulmak için gayret edeceğiz. Konfransda Azərbaycan, Türkiyə, Rusiya, Ukrayna və digər ölkələrdən olan tanınmış alim və mütəxəssislər iştirak edirlər. Onlar bu tədbirin Qafqazın tarixinin öyrənilməsi baxımından əhəmiyyətini vurğulayıblar. Qafqaz bugün təkcə regional xarakterli bir məkan deyil. Qafqaz artıq bütün dünyada siyasi, iqtisadi hadisələrin baş verdiyi önəmli bir regiondur. Ona görə də tədbirdə müzakirə olunan məsələlər çox aktualdır. Bir daha göstərir ki, bu məsələlərə daha dərin və strateji yanaşmaq lazımdır. Tədbirdə Qafqaz regionunda cərəyan edən proseslər, ermənilərin geosiyasi iddiaları və digər məsələlər barədə müzakirələr aparılıb. Konfrans sentyabrın 28-də yekunlaşacaq. Ülviyə Sabirqızı, Namiq Həsənli, Günlar Əzizova, CBC.